Hər vaxtınız xeyir. YouTube kanalımıza abunə olsanız, bizim ginekologiya barədə danışdıqlarımızı mütəmadi eşidə bilərsiniz. Əgər bugünkü mövzu sizə maraqlı gəlsə, bu və ya başqa mövzulara aid suallarınızı bizə yönləndirsəniz, bu görüşlərimizi daha canlı, daha interaktiv hələ gətirə bilərik. Biz yenə də sizdən ünvanlanan suallar əsasında gördük ki, pasiyentlərə, xanımlara ən çox maraqlı olan mövzulardan biri də ginekologiya sahəsində yumurtalıqların polikistozu və xüsusilə də onun müalicəsində istifadə olunan əməliyyatlardır. Bu mövzuya dəfələrlə kütləvi informasiya vasitələrində, televiziyada, məqalələrimizdə toxunsaq da, mən yenə də qısa, konkret bir söhbətlə, İki kəlmə ilə aydınlıq gətirmək istəyirəm. Yumurtalıqların polikistozunda əməliyyatın nə dərəcədə yeri vardır? Yumurtalıqların polikistozu ümumiyyətlə mahiyyətlə nə deməkdir? Mahiyyətlə bizi maraqlandıran tərəfi odur ki, bu qrup qadınlarda follikul yetişmir, yumurta yetişmir və ona görə də onlar hamilə qalmaqda çətinlik çəkirlər, menstruasiya gecikmələri olur. Bizim məqsədimiz burada follikulu əldə edib, yumurta yetişdirib, hamiləlik əldə etməkdir. Follikul yetişdirmək üçün hal-hazırda müasir elmi tibb elminin əlində çoxlu dərmanlar vardır. Hələ bu dərmanlar yox ikən, hələ bir 50 il bundan qabaq, ancaq cərrahi əməliyyat yolu ilə yumurtalıq toxumasını cərrahi əməliyyatla dağıdaraq yumurta yetişmə prosesini sürətləndirmək, qıcıqlandırmaq texnikası istifadə olunurdu. Yumurta yetişdirən dərmanlar əldə ediləndən sonra istər klomifen sitrat olsun, istər letrazol olsun və yaxud qanadotropin preparatları olsun, artıq bu barədə necə deyərlər bir inqilab oldu. Follikul yetişdirmək əməliyyata ehtiyac qalmadı. Hələ süni mayalanma, bədəndən kənar mayalanma tətbiqi yumurtalıq polikistozunda daha üzgüldürücü nəticələr əldə eləməyə imkan verdi. Amma bu, əməliyyatı tam istisna etmir. Bir qrup xəstə vardır ki, onlarda dərmanla yumurta yetişdirmək çətin olur. Dərmanın dozasını artıraraq yumurta yetişdirmək istənilən xəstədə mümkündür. Bu zaman da hiperstimulyasiya dediyimiz ciddi bir ağırlaşma meydana çıxa bilir. Ona görə də az qrup xəstədə yumurtalıqların laparoskopik yolla deşilməsi əməliyyatını, həyata drilling dediyimiz əməliyyatı həyata keçirmək olar. Amma bu günümüzdə biz çoxalma ilə, sonsuzluqla məşğul olan biz həkimlər, süni mayalanma edən biz həkimlər çalışırıq yumurtalıq toxumasını, onun içərisində olan yumurtaları dağıtmaqdansa, dərmanla yetişdirək və dərmanla yetişdirmənin dozasını artıq etməmək üçün, hiperstimulyasiya ağırlaşmasını qarşısına almaq üçün dərmana cavab verməyən xəstələrdə də süni mayalanmaya əl atırıq. Amma çox az bir qrup xəstələrdə bəli, əməliyyatın yeri vardır. Mən sadəcə sonda bir nüansı diqqətə çatdırmaq istəyirəm. Dədə-babadan qalma belə bir adətimiz var. Bizə elə gəlir ki, xəstəliklər dərmanla müalicə olunur, dərmanla müalicə olunmayan xəstəliklər radikal bir şəkildə əməliyyatla müalicə olunur. Yəni, əməliyyata sanki dərman müalicəsinin bir üst səviyyəsi kimi baxırıq, zənn edirik. Hətta xalq arasında cərrahı terapevtdən daha üstün zənn edən bir inanış vardır. Müasir tibb elmində belə deyil. Hər bir xəstəliyin, hər bir xəstənin yerindən asılı olaraq, vəziyyətdən asılı olaraq terapevtik dərmanla müalicəsi ola bilər, medikamentoz müalicəsi ola bilər, cərrahi əməliyyatla müalicəsi ola bilər. Bu müalicəni biz xəstəyə görə, durumuna görə, müəyyən faktorlara görə biz həkimlər seçirik. Yəni, polikistoz xəstəliyində belə bir anlayış yoxdur. Bu xəstə dərmanla müalicə olunmur, artıq əməliyyat olunsun, canı qurtarsın, bir dəfəlik olsun. Məsələ ondadır ki, əməliyyat xəstənin canını bir dəfəlik bu xəstəlikdən qurtarmır. Əməliyyat olan xəstə ömrün sonuna qədər menstruasiyalar bərpa olunacaq, dərhal hamilə qalacaq deyə bir şey yoxdur. Ona görə də əməliyyat taktikasını seçərkən də bu fikri nəzərdə tutmaq lazımdır. Əməliyyat olum canım qurtarsın deyil polikistozu müalicəsi. Polikistozda məqsədimiz hamiləlikdir və hamiləlik üçün də səbirlə medikamentoz müalicə daha məsləhətlidir. Bugünlük bu qədər, bu geniş mövzudur, maraqlı mövzudur. Yenə polikistoz sahəsində onun müalicəsi, əməliyyatla müalicəsi, dərmanla müalicəsi sahəsində suallarınız olsa bizə ünvanlayın, YouTube kanalımıza abunə olun, biz də sizin suallarınıza cavab verə bilək. Hələlik, sağ olun.